إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد Esselamu aleyküm ve rahmetullah ve berekatuhu. Kardeşler, bilirsiniz ki İslam dinində xüsusilə də yəni qardaşların öz arasında əxlaq məsələlərinə böyük önəm verilib. Yəni ümumən İslam dini əxlaq dinidir. Hətta yəni ki müsəlman olmayanlara qarşı da. Amma müsəlmanların arasında bu əxlaq məsələlərinə xüsusi yer verilir. Və ona görə də inşallah istəyirik ki, əxlaqla bağlı biraz danışaq Allahın izni ilə. Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərin birində buyurur ki, Mə şeyun əthqalu fi mizanil mu'mini yevməl qiyamə min xulqin həsən. Deyir ki, sallallahu aleyhi və səlləm, qiyamət günü müminin mizanında, tərəzisində, yəni, gözəl əxlaqdan daha ağır bir şey yoxdur. فَإِنَّ اللّٰهَ تَعَالَى لَيُبْغِضُ الْفَاحِشَ الْبَذ۪ي Həqiqətən, Allah-u Teala çirkin sözləri, fahiş sözləri, əxlaqları sevmir. Onlara əksən edin, nifrət edir Allah subhanahu teala. Və burada gördüyünüz kimi, qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellem öz sahabələrinə yəni əxlaqın fəzilətini, əxlaqın üstünlüyünü baş salmaq üçün deyir ki, qiyamət günü elə bir şey yoxdur ki, deyir. Yəni, istər əməllərdən, istər sözlərdən fikir ver. İstisna eləmirdi. Elə bir şey yoxdur ki, müminin mizanında, tərəzisində qiyamət günü gözəl əxlaqdan ağır olsun. Ən ağırı şey nədir? Yəni, əcir baxımından, savab baxımından, qulun tərəzisində ən ağır şey gözəl əxlaqdır. Yəni, şübhəsiz ki, qardaşlar, gözəl əxlaq da gözəl dinin səmərəsidir. Yəni, gözəl dini olmayanın gözəl əxlaqı ola bilməz. Mümkün deyil. Əgər bir insanda gözəl əxlaq varsa, deməli, bu onun gözəl dininin əlamətidir. Yəni, gözəl əxlaq da deyəndə, qardaşlar, sadəcə, məsəl üçün, insanlara təbəssüm etmək, məsələ, yəni, kübar davranışlardan, sözlərdən istifadə etməkdən getmir, yəni, sadəcə söhbət. Əxlaq deyəndə, yəni, qardaşlar, bu geniş məfhum, bunun, yəni ki, mənası genişdir. Ora ən birinci daxil olan şeylərdən biri insanların haqlarını qoruyub saxlamaqdır. Əgər insanlardan gelirsə söhbət. Bu əxlaqın belə deyək ki, ən mühüm nöqtəsi də insanın özü ilə Rəbbi arasında olan əxlaqıdır. İnsanın özü ilə Rəbbi arasında. İnsanın özü ilə Rəbbi arasında olan əxlaqın da başı tövhiddir. Və şirkdən çəkinməkdir. Əgər, məsəl üçün, bir insanda tövhidində problem varsa, Allaha şərik qoşursa, o insan əxlaqlı ola bilməz. Və ya məsələn, Allaha qarşı asiliklər eləyirsə, Allahın haram buyurduqlarını çeynirsə, bu insan əxlaqlı ola bilməz. Deməli, nədir? Ən birinci əxlaqın yəni, diqqət edilməsi lazım olan şey insanın özü ilə Allah arasındakı olanıdır. Çünki əxlaqlı olmağa, əxlaqlı davranılmağa ən layiq olan bizi yaradan Rəbbimizdir. Və daha sonra da şübhəsiz ki, insanın Allahın kitabı ilə olan əxlaqı var, Allahın peyğəmbərləri ilə olan əxlaqı var və həmçinin digər insanlarla. Yəni, bunlar da nə vaxt yəni, kamil olur, gözəlləşir? İnsan hər kəsin haqqını verdiyi zaman. Hər kəsin haqqını verdiyi zaman sən artıq əxlaqı, onunla davranışı düzətmiş olursan. Allahın haqqı nədir? Ona ibadət edib, ona heç bir şeyə şərik qoşmamaq. Necə ki, bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrdən birinə deyir ki, Muaz bin Cəbəl olur. Deyir ki, Yə Muaz, ey Muaz, ətədri mə haqqullahi aləlibəd? Sən bilirsən mi Allahın qullar üzərində haqqı nədir? Muaz radiyallahu anh deyir ki, Allah və Rasuluhu aləm. Allah və Rasulu bilirdi daha doğrusunu. Deyir ki, haqqullahi aləlibəd, Allahın qullar üzərində olan haqqı odur ki, ən yə'buduhu və lə yuşiku bihi şeyə. Ona ibadət etsinlər, Ona heç bir şeyə şərik qoşmasınlar. Bu, Allahın qullar üzərindəki haqqıdır. Qullar Allaha ibadət eləməlidir, ona heç bir şeyə şərik qoşmamalıdır. Əgər bir qul
bu əməli yerinə yetirsə, yəni tövhidi gerçəkləşdirir, şirkdən çəkilsə, deməli bu Allaha qarşı əxlaqını nə edir? Qoruyur. Sonra deyir ki, ətədri mə haqqul ibadə aləllah, bəs sən bilirsən mi qulların Allah üzərindəki haqqını? Yenə deyir ki, Allah və Rasuluhu aləm. Allah və Rasuluhu daha yaxşı bilir. Deyir, əllə yu'adzibahum izə fəalu dəlik. Bunu etsələr, onlara əzab verməməsi. Yəni nəyi? Allaha yəni ibadət edib, ona heç bir şey qoşmayan qulları Allah əzab verməyəcək, onları cəzalandırmayacaq. Yəni burada da biz görürük ki, nədir? İnsanın əxlaqının başı tövhiddir, qardaşlar. Yəni burada ola bilər də məsəl ki, məsəl qaranlıq qalar, deyər ki, yaxşı, bəs əxlaq mizanda ən ağırı gələndir. Bəs burada tövhid var, əqidə və s. Bunlar hamısı əxlaqa daxildir, qardaşlar. Yəni insanın Rəbbi ilə olan əxlaqı onun tövhidində üzə çıxır. Ona qarşı ibadətlərində, onun haramlarını çeynəməməyində üzə çıxır. Və daha sonra Peyğəmbər sallallahu əleyhi və səlləm hədisin davamında deyir ki, "Fə innallaha ta'ala la yubghidul fahiş." Həqiqətən Allah fahiş işləri nifrət edir. Və bu da fahiş dedikdə istər feili, istər sözlü, istər feillərdə, hərəkətlərdə və yaxud da sözlərdə olan çirkin işlər. Vəl-bədi, bədi də nədir? Yəni, insan danışdığı zaman digər insanların xoşuna gəlməyən, onların nifrət etdikləri şeylərdən bahsedir. Onlar xoşlamır, yəni pis, çirkin sözlərdən istifadə edir danışdığında. İnsan dilinə sahib çıxmır, başqalarını təhqir eləyir və s. Onların xoşuna gəlməyən işlər çıxarır dilindən və bu da nədir? Allah subhanahu wa ta'alanın sevmədiyi işlərdəndir. Biz artıq bu hədisdə qiyamət günü əməllərin çəkiləcəyi bir tərəzinin olacağına iman edirik. Ki, yəni belə bir mizan olacaq, belə bir tərəzi olacaq, qulların əməlləri orada çəkiləcək. Bəzi əməllər ağır, bəzi əməllər yüngül gələcək və s. Daha sonra qardaşlar, başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnallaha la yubəlliğul əbdə bi husni xuluqihi dərəcətə savmi və salə. Həqiqətəndir Allah qulu gözəl əxlaqı ilə oruc və namaz dərəcəsinə qaldırar. Yəni o gözəl əxlaqını oruc və namaz dərəcəsinə qaldırar. Və başqa bir hədisdə deyir ki, "İnnel müminə layudriku bi husni xuluqihi dərəcətə saim əl-qaim." Həqiqətən mümin gözəl əxlaqı ilə oruc tutan və gecə namazı qılan dərəcəsinə qalxar. Bax. Gözəl əxlaqı ilə oruc tutan, gündüzləri nafilə oruclar tutan və gecələri də nafilə namazlar qılanın dərəcəsinə qalxar. Bu hədis də Sahih Əbu Davudda gəlir və Ayşə Ümmül Müminin radiyallahu anhadan gəlir. Hədis səhihdir. Və bu hədisdə də gördüyünüz kimi, qardaşlar, Peyğəmbər sallallahu əleyhi və səlləm müminin gözəl əxlaqı ilə gündüzləri nafilə oruclar tutub, gecələri, gecə namazı qılanların dərəcəsinə çata biləcəyini bildirir. Bizə bunu xəbər verir və bu da gözəl əxlaqın nə qədər yəni, fəzilətli bir əməl olmasını yəni, işarət. Yəni təsəvvür edin ki, insan gündüzlər oruç tutur və bunun ardınca da gecə namaza qalxır. Yəni oruç tutan insan müəyyən çətinliklərlə qarşılaşır məşəqqətdə, susuzluq, aclıq, çətinlik və s. Və bunun ardınca gecə də nə edir? Hələ bir durub, gecə namazı da qılır. Bu da özü də bir çətinlikdir, yuxusuzluq və s. Və insan o gözəl əxlaqı ilə bu dərəcəyə çatır. Niyə? Çünki insan gözəl əxlaqı ilə gündüzlər onun qarşıda çıxan, onu incidən, onu narahat edən çox məsələlərə nə edir? Səbirlə yanaşır, dözümlə yanaşır. Yəni, insanlara əziyyət vermir və kimsə ona əziyyət verərsə, onu yəni, səbirlə, gözəl əxlaqla qarşılayır. Və bu da nədir? Nəfslə mücahidədir. Burada insan nə edir? Nəfsi ilə mücahidə edir. Yəni, kimlərsə ona qarşı, məsəl üçün, onu incidəcək, hər hansı bir söz deyərsə və ya hərəkət edərsə və s. O nəfsi ilə günüz axşama qədər və gecə də səhərə qədər nəfsi ilə mücahidə edir. Və beləcə o gözəl əxlaq sahibi olur, düzdürmü? Yəni, dedik ki, birinci insanın Allahla öz arasında əxlaqı, daha sonra Allahın kitabı, Allahın peyğəmbəri və ondan sonra da gündəlik onun rastlaşdığı insanlarla. Və bu insanlardan ona çoxlu əziyyətlər gəlir. Amma gözəl əxlaqlı insan nə edir? Onlarla səbirlə, təmkinlə, dözümlə davranır, onların əziyyətlərinə səbr edir və qarşılıq nəsə bir cavab verəndə və s. gözəl əxlaqla cavab verir. Yəni bu çətindir. Oruç tutan üçün, məsəl üçün aclıq, susuzluq
çətindir və bunun üçün o müəyyən bir dərəcəyə çatır Allah üçün etdiyinə görə və həmçinin gecə namazı qılır, insan müəyyən bir çətinliklə rəsinə gəlir və buna görə də Allah üçün etdiyinə görə əcir qazanır və həmçinin bax bu gözəl əxlaqlı insan Allah üçün, bax Allah üçün ixlasla, gözəl əxlaqla davranan insanlar da və ona görə də bax belə üstün bir dərəcəyə Allahın izniylə çatır. Yəni ümumən qardaşlar, bilirsiniz ki, Peyğəmbər sallallahu əleyhi və səlləm üstün əxlaq sahibi idi. Üstün əxlaq sahibi idi və bizim üçün ən gözəl örnək idi. Və hədislərin birində də buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm innamə bu'ithu li utammima makarimal əxlaq. Həqiqətən mən üstün əxlaqları, üstün əxlaqı tamamlamaq üçün göndərilmişəm. Yəni bilirsiniz ki, qardaşlar, İslamiyyətdən öncə ərəblərdə cahiliyyə dövrü olmasına baxmayaraq, yəni onlarda müəyyən bir əxlaqlar var idi. Yəni müəyyən bir əxlaq nümunələri var idi. Onlar məsəl üçün söz verdikdə məsəl sözlərini tutardılar, bir-birinin əmanətinə xəyanət etməmək və s. belə bəzi üstün əxlaqlar var idi, amma əskikliklər də var idi. O üstün əxlaqlar, onlarda qalanlar, hətta cahil olmasına baxmayaraq İbrahim əleyhissəlamın zamanından qorunub saxlanan bəzi əxlaqlar idi. Amma bir çoxlarını nə etmişlər? İtirmişlər artıq. Aradan çıxmışdı. Həmin üstün əxlaqlar aradan çıxmışdı. Onların da ən əzəmətlisi nə idi? Aradan çıxanlardan biri tövhid. Tövhid aradan çıxmışdı. Yerinə şirk gəlmişdi. Bu da nədir? Ən əzəmətli əxlaqsızlıqdır, yəni Allaha qarşı əxlaqsızlıqdır. Allah səni yaradıb ruziləndirir və sən isə gedib başqasına ibadət edirsən. Və bu nədir? Bu Allaha qarşı bir əxlaqsızlıqdır. Ona görə də nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm artıq göndərilməklə həmin o boşluqları doldurur. Həmin o itirilmiş əxlaqları tamamlayır. Mən deyir, əxlaqları, gözəl əxlaqları tamamlamaq üçün göndərildim və bunun da başında nədir? İnsanlarda o itirilmiş o tövhidi geri qaytarıb onlara nədir? Yerləşdirir və digər yenə də gözəl əxlaqlar da bura daxildir. Yəni var olanları qoruyub saxlamaq, görsən demir ki, silib təzədən. Deyir ki, tamamlamaq üçün. Var yəni tamamlamaq nə var? Nə vaxt olur? Bir şey əskik olanda, yəni var, bir şeylər var, amma əskikdir. Əskik olanı tamamlayır. Yəni onların da başına nə gəlir? Tövhid və şirkdən uzaq durma və digər yenə də gözəl əxlaqlar. Yəni iffətdir, həyadır, kişilik, cömərtlik, cəsurluq və gözəl əxlaq deyəndə bunların hamısı onun içərisində nədir? Daxildir və İslam şəriəti də gördüyünüz kimi qardaşlar, yəni əxlaqa, gözəl əxlaqa böyük əhəmiyyət verib. Və daha sonra hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "İnna əhabbakum ilayya və aqrabakum minni fil-axirə mahasinukum əxlaqa." Sizin mənə ən sevimli olanınız və qiyamət günü mənə ən yaxın, yəni axirətdə mənə ən yaxın olanınız əxlaqları gözəl olandır. Bax, Peyğəmbər sallallahu əleyhi və səlləm bunu kimə deyirdi? Səhabələrə. Deyir ki, sizin içərisinizdə mənə ən sevimli olan və axirətdə də mənə ən yaxın olanınız əxlaqı gözəl olanınızdır. Və inna abğadakum ilayya və abğadakum minni fil-axirə əsəvikum əxlaqa. Yəni mənim ən çox nifrət etdiyim və ki axirətdə də məndən ən uzaq olanınız əxlaqları pis olanlardır. Ən sevimli olanlar əxlaqlı gözəl olanlardır. Ən sevimsiz olanlar kimlərdir? Əxlaqı pis olanlar. Axirətdə Peyğəmbər sallallahu əleyhi və səlləmə ən yaxın olanlar kimlərdir? Əxlaqı gözəl olanlar. Peyğəmbərdən ən çox uzaq olanlar kimlərdir? Əxlaqı pis olanlar. Sonra əxlaqı pis olanlar deyir, sonra 3 dənə kəlimə deyir Peyğəmbər sallallahu əleyhi və səlləmə. Deyir ki: "Əs-sərsərun, əl-mutəfəhiqun, əl-mutəşəddiqun." Bunlar üçü də qardaşlar, danışıqla, sözlə bağlı olan, yəni belə deyək ki, əxlaqsızlıqlardır. Yəni əxlaqı naqis olan insanlardan sadir olan, sözlə, danışıqla bağlı olan əxlaqsızlıqlardır. Əs-sərsəruna gəldikdə, əs-sərsərun, onlar danışığı çoxaldırlar. Yəni çox danışırlar. Və özlərini yüklüyürlər. Və başqalarını da, yəni başqalarına nənilər, yuxarıdan aşağı baxırlar. Mutəşəddiqun, onlar kimlərdir? Bunlar da çox danışırlar. Hamısı çox danışır, başlanğıcı çox danışmaqdır. Danışıqda, kəlamda genişləndirirlər, çox danışırlar, amma bununla yanaşı nəyirlər? Dillərini əyirlər, ağızlarını əyə danışırlar. Başqalarını lağ eləyirlər və öz danışıqlarıyla fəxr eləyirlər. Yəni, insanlara istehza eləyirlər. Müəyyən bir ləqəblər qoşurlar.
və ağızlarını əyədir. Normal danışdıqları kimi danışmırlar. Həmən o cür, yəni danışanda kimlərsə, məsəl üçün istehsaliyyəni və s. ağızlarını əyəyə danışırlar. Yəni bir növ təkəbbürlü danışırlar. Məsəl üçün buna aiddir onlara istehsaləmək, onlara pis-pis ləqəblər qoşmaq və s. lağlağa eləmək və görürsən başlığında nə gəlir? Çox danışmaq. Yəni hamısında problem hardan başlayır? Yəni çox danışmaqdan. Sonra gəlir el-mutafəhiqun. Sahabilər deyirlər ki, ey Allah Rasulu, biz bu sərtərunları bildik, mutaşəddiqunları bildik. Bəs bu mutafəhiqun, onlar kimlər? Yəni baxmayaraq ki, sahabilər özləri ərəbdir, ərəb dilini çox gözəl bilir. Bu kəlmənin mənasını bilmirlər. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mutakəbbirun. Təkəbbürlülər. Təkəbbürlər. Və pis axlaqda deyin, 3 dənə şey sadalayır. 3-cü də nədir? Təkəbbürlər. Və bu təkəbbürlülüklər də yenə də bu da sözlə bağlı qarışdı. Yenə danışdılar. Bunlar da çox danışır və özləri ilə fəxr edirlər və kibirli-kibirli danışırlar. Danışanda kibirli-kibirli danışırlar. Yəni, kibirli danışmaq nə deməkdir? Yəni, birincisi özünü bəyənir, ikincisi digər insanları aşağı görür. Allah qorusun. Bax, fikir verirsə, qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellem birinci gözəl əxlaqı dedi, sonra pis əxlaqı dedi, bunun əksini. Və pis əxlaq deyəndən sonra 3 dənə sifət zikr elədi və 3-ü də dinlə bağlı olan şeylərdir. Yəni, şübhəsiz ki, yəni pis əxlaqın, belə deyək ki, çox nümunələri var. Amma burada nədir? Ən, belə deyək ki, bu şeyləri cəm eləyəndə o 3 məsələ, 3-ünü görürsən ki, dinlə bağlı olan məsələ. Çox danışmaq insanı həmişə problemə salır. Sonra özünə aid olmayan şeylərdən danışmaq və lağlağa eləmək, istehza eləmək, təkəbbürlənmək. Yəni ona görə nədir qardaşlar? Belə məsələlər gələndə uzağa getmək lazım deyil. Belə hədislər oxuyanda özümüzə aid eləməliyik, özümüzə baxmaq. Görə bizdə nə var? Biz hansı problemlər var? Bizdə hansı var, hansı yoxdur? Gözəl əxlaq deyəndə o şeylər varmı bizdə? Və ya pis əxlaq deyəndə o şeylər var? Bax, sən istəyən ki, Peyğəmbərə yaxın olasan. Peyğəmbərə yaxın olmaq üçün gözəl əxlaqlı olmalısan. Pis əxlaqlılar, hətta cənnətə düşsən belə, Peyğəmbərə yaxın olmayacaqsın. Niyə? Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, əxlaqı pis olanları mən sevmirəm, onlar mənə uzaq olacaqlar.